Üçüncü, Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanın. Yen içmisən, bezdim artıq, nə vaxta kimi belə olacaq? Maaş aldın? Yox. Da niyə gəlirdin, qalıb zəhərlənərdin də dostlarınla, biz acından ölsəydi olar. Ata hekəyə yazmışam. Afərin. Gətirin, baxırsan. Hə. Atası yazıb ağ günə çıxardıb bizi. Gecə yarı qapı döyülür, qadın qapını açır. Yenə içmisən, bezdim axı artıq.